Polis əməkdaşları tərəfindən həyata keçirilən əməliyyatlar zamanı yüksək təsir edici xassiyə malik, ümumi çəkisi 64 kq-a yaxın narkotik vasitə və psixotrop maddənin qeyri-müəyyən yollarla ölkə ərazisinə gətirilərək realizə olunmasının qarşısı alınıb. Belə ki, Nazirliyin Baş Mütəşəkkil Cinayətkarlığla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən əldə edilən əməliyyat məlumatı əsasında həyata keçirilən növbəti uğurlu tədbir nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Bakı sakinlər Müşfik Mirzayev və Nadir Babayev saxlanılıblar. Nadir Babayevin Novxanı qəsəbəsindəki bağ evinə baxış zamanı oradan ümumi çəkisi 64 kq-a yaxın narkotik vasitə və psixotrop maddə, o cümlədən 38 kq 867 qram heroin, 19 kq 960 qram metamfetamin, 1 kq 200 qram tiryək 3 kq 500 qram marixuana və 448 ədəd narkotik tərkibli satışı qadağan edilən metodon həbləri götürülüb. Araşdırma zamanı müəyyən olub ki, Müşfik Mirzəyev şəxsiyyəti istintaqa hələlik məlum olmayan xarici ölkələrdən birinin vətəndaşı ilə sosial şəbəkələrdə əlaqə yaradaraq küllü miqdarda narkotik vasitənin Azərbaycan ərazisinə gətirilməsini təşkil edib. Daha sonra o şəxs avtomobili ilə narkotik vasitələri Bakı-Astara magistralının Masallı rayonu ərazisindən keçən hissəsində gizlədilən yerdən götürülüb tanışı Nadir Babayevin bağ evinə gətirib. Müşfik Mirzayev həmin xarici ölkə vətəndaşının tapşırığı ilə narkotik maddələri Bakı, eləcə də digər şəhər və rayonlarda müxtəlif yerlərə qoymaqla ayrı-ayrı şəxslərə çatdırılmasını və satılmasını təmin etməli imiş. Qeyd edilən faktla bağlı Baş İdarənin İstintaq və Tədqiqat İdarəsində cinayət işi başlanılıb. Narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən şəxslər barəsində Nərimanov rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbir seçilib. Əməliyyat və istintaq tədbirləri davam etdirilir.